Herkese salam dostlar, mən Elava, kanalıma xoş gəldiniz. Bugünkü videomuzda Budapeştdəyik. Səhər Budapeştə gəldik. Səhərinə görə çox tezdən oyanmışıq. Saat 6 yuxudan durduq, getdik oradakı tren istasyonuna. Oradan da bura 2 saat yarımdır. Hardasa saat tam 10'da Budapeştdəydik. Budapeştə çatdıq. Burası bizim check-inimiz. Burada saat neçədəydi? Saat 3'də idi. Biz də bura saat çatdıq 10'da. Və çox pis haldaydıq. Saçım başım 2 gündə, sportivnidə falan filan. Ona görə video başlatmadım. Video çəkməyə utandım. Elə pis haldaydım. Getdik ona görə mola. Almalı olduğumuz bir şey var idi. Ayaqqabı falan istəyirdim. Onları alacaqdıq. Dedik ki, yəni burada boş-boş oturmaq yerinə gedək mola. Baxın, video çəkmək utanıram, amma mola getmək utanmıram. Rəs getdik mola, moladan bir şey aldıq. Onları da göstərirəm, amma əvvəlcə advent kalendarlarımızı açaq. Burada da bugün burada ehtimal ki, bugün axşam da bitir. Mən əslində bura daha öncə gəldiyim üçün və daha öncə gələndə çox yerin gəzmişdik. Bura çox qalmışdıq. 4 gün ya 5 gün burada qalmışdıq. Ona görə də buranın çox yerini gəzmişim. Amma yenə də sabah məsələn gəzməyə vaxt ayıracaq da, bir-iki mərkəzə falan yenə yəqin gedərik. Amma qalan yerləri gəzmişik. Videoda yəni mərkəzə çəkəcəm. Kənar yerlərə getmişik deyə yəqin ki getməliyik. Həm də vaxtımız azdır. Yəni bir dənə sabahdır, bir gün orta çıxacağıq buradan. Bakıya qayıdırıq. Belə. İndi advent kalendarlarımızı açaq, sonra sizə aldıqlarımı göstərim. Deməli, bugün 13-cü gündəyik. 13'ü tapaq. 13'ü necə açmışdıq? Evet, 13-cü gündəyik. Doğru. Günlər artıq qarışdırırım. 13-cü gündəyik. 13 hardadır. Birinci 13'ü tapam. Belə. Burada deyil. Bu ehtimal buradadır. Çünki fikir verdim, bir oradan, bir buradan gəlib. Hə, buradadır. Baxın. 13. Buradan çıxardaq. Bu ağır bir şeydir. Peki bunu baxın yerinə. Evet arkadaşlar. Bax görək nə vardır. Şey baxın. Duş geli. Şampun çıxmışdı, duş geli də çıxdı. İyisi və qəşəngə oxşuyur. Qəşəng deyilsə. Şampunu bax yoxladım. Qəşəngdir məncə. Prosta mənim saçım biraz çox şişir. Yudum, daradım. Yəqin ki, ilk dəfədə məncə təsir, amma şampun əslində ilk dəfədən təsirini göstərir. Saç yumuşaq olan demək qısa düşüb. Görə indi saçımı necə edəcəkdir. Və hələlik qalsın bunun içindən. Sonra götürürəm. İndi kitək çikolat advent kalendarımız. Çikolat yox, jelibom açaq. Evet, bu da jelibom. 13'ü tapaq. 13 buradadır. Buradadır. Jelibom. Böyle. Jelibom. Biraz göğsünü meyveleri yine. Bu arada o gün bundan gördük. Hadi gördük. Viyana'da bundan gördük. Bunun 50 paketini bizim buradan 5 manata satıyordular. Bunu desiniz 50 tane olmaz. Ben buna 20 manat vermişim. Şimdi yani her gün açıram, mutlu olurum. Onu alsam hamısı için eyni şey çıxır. Bu hər ümidim var ki, içindən bəzi fərqli şeylər çıxacaq. Aslında arxasında verir bu baxın. Mesela bizdə bu çıxıbdı. Bundan bir dənə imiş çıxıbdı. Bunlardan çıxır hələ. Sonra bundan da bir dənə çıxıbdı, qurbağalı olan. Bundan bir dənə çıxıbdı. Bunlar hələ çıxmayıbdı. Yox, bundan. Bu ikisindən hələ çıxmayıbdı. Onlar çıxacaq. Yəni olsam əslində verir nələr çıxacaq. Evet, bunlar qəşəng giymiş. İndi aldıqlarımı göstərim. Deyəsən biz başqa qadınız var, ancaq
kredisi də ödəyərdik bu yer üçün. Amma neyse. Yəni tətilə elə bir işə becəririk. Yəni ama kızlar ben anlıyorum. Bunu bugün ancaq evdən ki almışam. Bu evdən aldıq. Tişört gibidən. Tişört da çox geyinir. Sonra bunu aldıq. Böyle bir kofta, tişört yine. Düzeltmedim. Sonra bunu özüm aldım. Böyle bir sade tişörtü. Yani bunları giyinirəm. Bunu aldım. Bunu yine evden aldım. Bu çok güzel. Buna bayıldım. Özüme de belki aldım bir tanesini. Çok hoşuma geldi. Ben böyle içten güya tişört şey kimi görünüş şeyleri hoşluyorum. Ve ona göre bunu çok sevdim. Sonra indi keçə ayakkabılara. Birinci öz ayakkabımla başlayayım. Ben iyi balans almışım. Çok tatlı ama. Ben iyi balans çok hoşluyorum. Çok rahat çünkü. Tam böyle. Çok şirin değil. Böyle. Bir ayakkabım. Sonra şimdi şey gösterim, o birini gösterim. Bu ezanımda böyle bir ayakkabı. Bu da Adidaslı. Sonra o birine. Mesela vaxtı bir dənə bu vanslarını almaq istəyirdim. Hər dəfə neyse olur, başqa ayakkabı görürdüm, yatan çıxırdı. Əslində bu dəfə də onu almayacaqdım. Jordan alacaqdım. Sadəcə Jordan'dan 3 dənəsini bəyəndim. Üçünün də heç birinin razmeri olmazdı. Məcbur, sonra bunlar gördüm də mən bunu alacaqdım onsuz. Ona görə bir dənə vans aldım. Bunda çox rahat, hər şeyi geyinəbilirim. Hər kombinlə gedir. Sonra hər ayakkabımız var. Bunu hediye aldık aslında. Çok tatlı işte böyle. Bu da güzeldi. Bunu da beğendik. Ve sonuncu olarak bir de bu ayakkabımız var. Bu da ezanlı. Bu da belədir. Mike. Bitti. Alışverişimiz bu kadarıydı. Ve bunları sırf almak için Moldar'da 7 saat gezmişik. Oraya çıktım, buraya çıktım, buraya girdim, oraya çıktım. Ama aldığımız her şey ürəyimizdə oldu. Beğendik her şeyi. İndi biraz dincələ, çox yorğunuq. Mən saçım falan düzəldim, amma düzləşdirməyə heç səsim çatmır. Ona görə yəqin ki, hörərəm ya da yığaram. Bu da peşdə hava qəşəngdir əslində. Vaxt taxmadığıma görə yığa bilərəm, vaxt taxmasın. Fikirləşirəm o hələ. İndi özümə yoğurt almışam, salat almışam. İstəyirəm onları yeyim. Sonra da çıxıb çöldə bir şeylər atışdırarıq. Salat yemək istəyirəm. Çünki çox yağlı yeyirəm gündüzlər və salat bir də sup istəyirəm və ev yemək istəyirəm. Artıq ev yemək yemək istəyirəm. Nəysə, birazdan açaram yenə. Biraz dincəlim. Şəhərə çıxanda açaram. Sonunda küçüyə çıxabildik. My favorite city. Hezan favorite Kasıb şəhəriymiş. Hezan kesinlikle gəlib burada qalıb tulka satmaq istəyirdi. Ve buraya şeyle çıkabilirsen o gördüğün şeyle. Böyle bir yer. Burada 5 taşım var. Hə, deyir 5 çox ağır idi və gözlərim pörtlədi. Ona görə saat indi hələ 10'dur, bura çatmışıq. Yəqin 1 saat fırlanıb qayıdacağıq. Videoda yəqin çox qısa olacaq. Video düzü danışıb doldura bilərəm. Bax köpüş. Amma bilmirəm, yəqin edəmərəm. Baxın, Elzanın kombini bugün çox qəşəng olubdur. Repçilərə oxşuyur. Repdə nə? Bizim o nə deyir? Nəysə, boş verin. Saçım baxın, bayaq, harca 5 dəqiqə əvvəl ütülüyüb çıxmışam. Hava o qədər nəmişlikdir ki, saçım şişdi. Hətta tramvayda saçım yolundu, harası ilişib. İndi gedirik
Gəzməyə yoruldum, üçüncə evə qayıdım. Bugün sənin üçün mən davranımda. Bir dəqiqə uşaqlar yola baxırıq, biz səhv yerə giririk deyəsən. Evet arkadaşlar. Uy. Burada yine şehir ölüdür. Biz aslında ölmesi normaldir. Sadece 11'e yarısı da 11'e kalır. Başım ağrıdı. Başım ağrıdı. Ay yoruldum yoruldum. Bugün çok yoruldum sana çünkü 7 saat moda gezdiğim için enerjim yok aslında. Yorulmuşum. Sadece neredeyse böyle ezan işi yok. Hayır geldi. Bakın buralarda. Dedim ayda yine bir defa ayda yine bir defa ezan həvəsi gəldi. Tura çıxmaq istəyir. Mən çıxmam mı? Təbii ki çıxaram. Hayır. Təşi ezan tura çıxmaq istəsin. Yatıp durdu, 2 saat yattı durdu. O sırada mən səhər 5'te durmuşum. 6'da. Ama yok yuxum gəlir, ama yorğunum. Ayaqlarım ağrıyır ağrımla. Şəhər istibredi çəkim. Görək hara apar bizi, hara gedirik. Uğurlamazlar. Neyse işte biraz arkadaşlar. Burada her yer eynidir buralar. Farklı bir yer çıksa düşerim seni. Evzun işi telefonu oğlu yazıblar. Koyup bak. Telefonu uğradılar. Evet arkadaşlar. 10 manatlar 5 manatlar. Nasıl kaç? 100 manat. 100 manat. 100 manat. Sıfır. Bir tane sıfır. Farklı başı sağ ol. 10 manat ve 100 manat. Bunda sıfır yok. Ama bunda bir tane sıfır var. Deməli o sıfır neye değerli?